Anamın səhhəti ağır olaraq qalır, evdə müalicə alır. Xəstəliyinə görə gözləri tamam zəifləyib. Həm qaraciyər, həm də insult xəstəliyi bir-birinə qarışıb. Səhərə kimi yatmırıq. Allahdan ümidimizi üzmürük. Allah bütün xəstələrə şəfa versin. Sosial şəbəkədəki rəyləri oxuyuram. Hamı ailəmiz üçün dua eləyir. Bunu moderator Aza açıqlamasında xalq artisti Arif Quliyevin oğlu Rövşən Quliyev deyib. O daha sonra əlavə eləyib. Anamın dərmanlarını pensiyası ilə alırıq. Bir iki dərmanı var ki, bahadır. Hərdən birini alırıq. 1000 manat dərmanları eləyir. Kömək eləyənlər də var. Dayılarım da yardım eləyirlər. Anama hələ də qismət olmayıb ki, atamın məzarını ziyaret eləsin. Onun üçün çox darıxır. Hər gün onu yuxuda görür. Elə bizim üçün də atamın yoxluğu çox çətindir. O sağ olsaydı, bəlkə də anam heç xəstələnməzdi, yatağa düşməzdi. Rövşən Quliyev bildirib ki, atasının ölümündən sonra sənətkarın illərdir yaşadığı evi də satıblar. Atam dünyasını dəyişməzdən 3 ay öncə evin sənədlərini adıma keçirdim. Ona da demişdim ki, evi satıb 2 ev alacağım. Biri bacıma, biri də bizə. Çox sevinmişdi. Çox heyf ki, bu günləri görmədi. Onu itirəndən sonra bu evdə yaşaya bilməzdik. Hər şey üstümüzə gəlirdi. Elə zənn eləyirdi ki, qapı açılacaq və içəri girəcək. Ona görə də evi tez satıb 2 ev aldıq deyə aktyorun oğlu bildirib.